Vətənpərvər bəstələri ilə tanınan sevilən bəstəkar Sevinc Tofiq qızının Azərbaycanın fəxri, qüruru, tarixin yaddaşına silinməz qələmlə adı həkk olunmuş vətənin igid mərd oğlu, milli qəhrəmanımız Mübariz İbrahimov haqqında bəstələdiyi mahnı, həmin mahnıya çəkilən klip ölkə xaricində, o cümlədən İraq dövlətində TRT televiziyasında yayımlandı. Sevilən bəstəkar Sevinc Tofiq qızı hisslərini belə ifadə etdi. Bütün dünya ölkələri bilsinlər ki, Azərbaycan yenilməz, qəhrəmanlarımızın şücaətini tərənnüm edən geniş həcmli əsərlər yazılmalı, ölkədən kənarda təbliğ edilməlidir və mən bunun tətbiqinə çalışıram. Nur içində yat şəhidim, ruhun qarşısında baş əyirəm. Xanım bəstəkar həmçinin TRT TV-nin rəhbəri Türkeş Salihi və bütün əməkdaşlarına təşəkkürünü ifadə etdi. Qeyd edək ki, musiqisi Sevinc Tofiq qızına, sözləri Baba Vəziroğluna məxsus Mübariz adlı klipi Gənc İfaçı Mehdi Həsənov ifa edir. Maqsud Cəbiyev, Ümid TV.